Ham, deməli mən çox üzr istəyirəm. Bu yadımda qalmır həm indi şeirlər. Amma bir şeir var, həmişə onu oxuyanda fikirləşirəm ki, insan elə bil öz həyatını yazıb və dünya fırlanır qızlarına, bizim üç qıza yazmışdı. Biz üç qız bir qardaşıq. Və orada belə bir səhnə var ki, deyir, mən oğlumu atıb tuturam. Onun atası da 49 yaşında rəhmətə gedib, mənim Fərrux babam. O da çox hörmətli bir insan idi bizim rayonumuzda ən hörmətli adamlardan biri. Fərrux babam da 49 yaşında, deyir, mən oğlumu atıb tuturam və görürəm ki, kənardan bir külək gəlir, o atamın baxışlarıdır. Atam baxır ki, mən necə oğlumu atıb tuturam və deyir, zaman fırlanır, dövran dəyişir, qızlarım bir-biri ilə söhbətləşir, saçları bir-birinə qarışıb və qıraqda durub onlara baxan mənəm, oğlum deyir. Öz oğlunu atıb tutur və qıraqda onlara durub baxan mənəm. Yəni o elə bil ki, atasının o 49 yaşında ona uşağını oynatmağına baxmağını və özünü də o cür təsvir eləyib ki, mən də orada qıraqdan ona baxa bilmişəm. Amma mən bir şeyi sizə deyim, doğrudan bilmirəm indi kim dedi, mən xatirimdən çıxdı bu dəqiqə o söz işləndi, çox işıqlıydı. Atam çox işıqlıydı. Hər bir şeydə ancaq yaxşı şey sevirdi, görürdü, bax o açdı. Siz inanırsınız, hələ də mən əncir yiyəndə, nar yiyəndə, açanda nar mütləq birinci, bəlkə də boş bir şeydir, amma atam yadıma düşür. Niyə? Çünki açırdı o əncəri. Bizim hamımızı çağırırdı və deyirdi ki, baxın təbiət, görün necə gözəl bir, necə gözəllik yaranıb. Siz buna baxın. Biz baxırdıq ona, indi balaca uşaqlarıq da, elə də böyük deyildi. Mən atam rəhmətə gedəndə mənim 18 yaşım vardı. Hərdən mənə deyirlər ki, atandan bir söz danış, denən deyirəm dostları danışsın. Ancaq adam 18 yaşından sonra, böyüyəndən sonra oturur, bir atası ilə söhbət eləyir, bir nəysə bir balaca vaxtı uşaqsan, sən o tərəfə qaçırsan, bu tərəfə qaçırsan belə. Amma o qədər hər şeyi sevirdi və doğrudan onun içindəki o təbiət sevgisi adam bir nardan, bir əncirdən nə qədər danışa bilər ki, görün bunu necə gözəldir, bu necə bir möcüzəvi bir şeydir, görün bu nə gözəllik yaranıb. Və həmişə xoşum gəlirdi, imtahanlara aid bir, test imtahanına aid bir söz deyirdi. Deyirdi, mən bu imtahanları çox sevirəm. Hamı çıxanda xoşbəxt olur, deyir. Heç kim bilmir nə yazı var. Çıxanda deyir, sevirəm deyir bu imtahanı. Bizim imtahanlarımız da başqa cür idi. Bilirdin nə cavab verirsə, nə inirsə. Burada deyir, uşaqlar hərə qiymət alıb çıxırdın, artıq bilirdin faktik. Burada deyir, bütün uşaqlar çıxırlar və hamısı xoşbəxtdir. Mütləq yazıb keçmişəm. Yəni, hər bir şeydə o, biz indi o ifadələri işlədirik də, yəni zaman dəyişdikcə deyirik ki, stəkanın dolu tərəfindən bax. Çox qəribə insan idi. Doğrudan hər bir şeyə o dolu tərəfdən baxmağı bacarırdı, onu sevirdi və tamamilə sizlə razıyam, içinə salmağı çox idi. Elə bil, pis şeyləri bölüşməyi sevmirdi. Ancaq gözəliyi, yaxşı şeyləri sevirdi. Amma pis bir şey var idi, onun özünə aid olurdu. Onu bölüşmək. Bölüşə vermirdi insanlıq.